Asenza kanalından herkese salamlar. Bugünkü salımızı nəzərdən keçirək. Ən kiçik ortak bölünəni tapın. Əkob 16-24. İstər ən kiçik ortak bölünəni, istərsə də ən böyük ortak bölünəni tapdığımız zaman əvvəlcə verilən ədədləri sadə vurğulara ayırmaq lazımdır. Sadə vurğulara ayırma dedikdə, verilən ədədləri sadə ədədlərin hasil şəklində göstərmək nəzərdə tutulur. Sadə ədədlər nəyə deyilir? Sadə ədədlər 1-ə və yalnız özünə bölünən ədədlərə deyilir. İndi 16-nı əvvəlcə yazıram və sadə vurğulara ayıram. 16 2-yə bölünür və 2 sadə ədəddir. Çünki həm 1-ə, həm də özünə bölünür. Qaldı 8. 8 2-yə bölündü 4. 4 2-yə bölündü 2. 2 də 2-yə bölündü 1. İndi 24-ü sadə vurğulara ayıram. 2-yə bölündü 12, 2-yə bölündü 6. Məsələn, 6 6-ya bölünür deyə götürüb bura 6 yaza bilmərəm. Çünki 6 sadə ədəd deyil, mürəkkəb ədəddir. Həm 2-yə, həm 3-ə, həm də özünə bölünür. 3-ə bölündü, daha doğrusu 2-yə bölündü yenidən. Qaldı 3 və 3-ə bölündü 1. Daha sonra əkobu tapdığımız zaman birinci sadə vurğulara ayırdıq. Deməli, birinci yerinə yetirməli olduğumuz sadə vurğulara ayırmadı. İkinci yerinə yetirməli olduğumuz ortak vurğuların seçilməsidir. Yəni bu iki həm 16-nın sadə vurğular ayrılışında, həm də 24-ün sadə vurğular ayrılışında var. Dairəyə aldım. Digər iki həm 16-nın sadə vurğular ayrılışında var, həm 24-ün sadə vurğular ayrılışında var. Bu iki də həm 16-nın, həm də 6-nın sadə vurğular ayrılışında var. Bu iki yalnız 16-da var, bu üç isə yalnız 24-də var. Daha sonra əkob 16-24-ü tapdığımız zaman burada yazacağım. Verilən ədədlər içərisindəki ən böyük ədədi götürüb yazırıq bura. Artıq 24-dən istifadə etdiyimiz üçün buna baxmırıq. Daha sonra 16-ya baxdığımız zaman 2 onsuz ki 24-ün içində var idi yazmırıq. Bu 2 də var idi, bu 2 də var idi. Yerdə qalan 2-ni götürüb vururam 24-də. Yəni, əkobu tapdığımız zaman sadə vurğuları ayırırıq. Ortak vurğuları dairəyə alırıq. Verilən ədədlər içərisində böyüyünü yalnız kiçiyində olan ədədə vurmaq lazımdır. Yalnız kiçiyində olan ədəddə bu 2 olduğu üçün 2-yə vurdum. Cavab da etdi 48.